Digər bir elə peyvəndlə bağlı sizə son olaraq bir sual da ünvanlamaq istəyirəm. Sadiqə xanım, brifingdə həmçinin qeyd olundu ki, koronavirus vaksininin hər il vurulması ehtimalı gözdən keçirilir. Bu belə bir ola bilər, bu ehtimaldan danışıldı. Bu zərurət hardan yarandı? Nəyə görə ehtiyac var ki, koronavirus əleyhinə peyvənd hər il vurulsun və bir digər bir məsələ isə, yəni hazırda tətbiq olunan peyvənd, iki doza vurulan peyvənd, yəni ki, koronavirusla mübarizəyə onda kifayət eləmir deyə bilərikmi? Xeyr, bu yəni o mənada deyildi ki, yəni qrip, bayaq qeyd etdiyim kimi, qrip viruslarında da bu mutasiya prosesi getdiyinə görə hər il mövsümü qrip peyvəndlərinə də müəyyən korrektələr olunur və hər il həmin mövsümə uyğun qripə qarşı, yəni vətəndaşlara peyvənd olunur. O cümlədən koronavirusda respirator virus infeksiyalarına aid olduğuna görə, bu peyvəndlərə də yəqin ki, müəyyən korrektələr olunduğuna görə hər il yəqin ki, ola bilər ki, ehtiyac olsun.